Biz müsəlmanlar doğum günlərini qeyd edə bilərikmi? Və yaxud doğum günü tədbirlərində iştirak edə bilərikmi? Ümumiyyətlə, biz doğum günü sözünün mənasını başa düşürükmü? Doğum günü. İli müəyyən bir günündə dünyaya gəldiyin günü qeyd edirsən. Ancaq ortaya belə bir sual çıxır. Axı sən qeyd etməli olduğun nə etmisən ki? Əslində dünyaya gəldiyin həmin gün əsas qəhrəman sənin anan idi. Yəni ortada hüququ olan biri varsa, o sən deyilsən, sənin anandır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də bunu açıq aydın bildirmişdi. Bir kişi anasının çiyninə alıb Kəbəni 7 dəfə təvaf etdikdən sonra gəlib Rasulullah sallallahu aleyhi və səlləmə dedi ki, anamın mənim üzərimdəki haqqını ödəyə bildinmi? Rasulullah isə cavab verdi, bir doğuş acısını belə yox, bir doğuş acısını belə ödəmədin, dedi Peyğəmbərimiz. Bir qadının övlad dünyaya gətirdiyi ərəfədə kənardan ona deyilən təkcə şey nəfəs al, nəfəs al ifadəsidir. Sancı anında əlini tutub sıxsa, elə hiss edərsən ki, sanki əlin maşının altında qalıb. Zərif bir qadın uşaq dünyaya gətirəndə bu enerji ona hardan gəlir deyərsən. Bir sözlə, sən dünyaya gəldikdə ananın çəkdiyi ağrıları heç cür təsəvvür edə bilməzsən. Sonra sən böyüyürsən və ad günün mübarək təbriklərini eşitmək üçün qohum əqrabanı, dost tanışını yığırsan bir məclisə. İslam isə buna çox gözəl perspektiv verib. Bir sahabə Peyğəmbərimizdən soruşdu ki, Allahdan və onun Peyğəmbərindən başqa kimin mənim üzərimdə ən çox haqqı var? Peyğəmbərimiz dedi, ananın. Sonra yenə ananın. Bəs daha sonra bir daha ananın. Və sadəcə bundan sonra dördüncü cavabda atanın, dedi Peyğəmbərimiz. Ümumən qadınların sənin üzərində haqları var. Səni dünyaya gətirən ananın sənin üzərində dünyadakı hamıdan çox böyük haqqı var. Bəs necə olur ki, sən gedib öz ad gününü özünə hədiyyələr alaraq keçirirsən, özünü önəmsəyirsən, hələ tort da alırsan, sonra şam qoyursan, hansı ki bu da ataşpərəstlikdən gəlir və üfürüb özünə arzular diləyirsən. Sonra da əşhədu ən lə iləhə illallah deyirsən. Bizlər ömrümüzdən daha bir ilin getdiyinə sevinmək əvəzinə, gedən bir ildə axirətimiz üçün nə buraxdıq onu düşünməliyik. Səncə bunlar uyğun gəlirmi? Bunlar bir-birinə uyurmu? Sadəcə bunu özünə sual ver. Bizlər ömrümüzdən daha bir ilin getdiyinə sevinmək əvəzinə, gedən bir ildə axirətimiz üçün nə buraxdıq onu düşünməliyik. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.